Axar TV-nin bugünkü qonağı xalq artisti Şeyx Əbdülmahmudovdur. Bu il Nəsimi ilə istəyirdim Nəsimi filmi haqqında bir iki sual verim. Siz də o filmdə rol almışsınız. Nəsimi filmi bilavasitə Mərkəzi Komitənin şəxsən Ulu Öndərin təşəbbüsü ilə və şəxsi rəhbərliyi ilə yaranan bir film idi. Hətta biz ay yarım Özbəkistanda, Xivədə, Xarəzmdə, Urgəncdə çəkmişik o şeyləri, o yerlərdəki orada Nəsimi bilavasitə olub filan. Və Heydər Əliyev ora göstəriş vermişdi, onda Rəşidov vardı, Mərkəzi Komitənin katibi. Şəxsən hər həftə onunla danışıb, biz ona tapşırırdı. Və o vaxt orada bir bizim iki nəfər Azərbaycanlı nazirlər kabinetinin sədri idi, bir də onun müavini idi təzminat üzrə. Onlar hər həftə biz çox çətin şəraitdə, uzaq çətin şəraitdə yaşayırdıq. O pamukollar, özə pisvatlar idi falan. Çox ağır şəraitdə yaşayırdıq. Həddindən artıq ağır şəraitdə, heç bir şəraitdə yox idi. Amma işləyirdik, səhər tez dururduq, saat 12-yə kimi işləyirdik. Sonra istidə işləmək mümkün deyildi. Bir də axşam üstü hava biraz sərinləndikdən sonra falan. Çox çətinliklər vardı, təbii falan. Bu kino çəkilişi belədir. Və bizim orada da çox yüksək şəkildə təminatımız vardı. Birbaşa Heydər Əliyevin şəxsi nəzarəti ilə və Özbəkistan hökumətinin rəhbərliyinin sözsüz ki, bizə olan və Heydər Əliyevin göstərişini tapşırdı olduqlar əmələ gələn. Bu belədir. Bəli, filmlərin çəkilişində elə çox əzablı əziyyətlər iş olur. Rasim Balayevlə də bu mənim çox gözəl xatirimdə biz Ələncədə çəkirdik. Bir 45 dərəcə isti, təsəvvür edirsiniz, o geyimlər, o kleyna saqqal, o ağır filanlar, fəşməkanlar, o zəncir, o filan. Və Rasim, çox məşhur epizoddur. Ey müsəlmanlar, bilinur, yarı pünhan ayrı, şəms də deyir, mənə şeirdir, usta deyir, şeir vaxtdır. Və sonra başlayır, hamı ağlayır orada, sonra gəlir, nəyimin edam yeri. Yadınızda duyubsun. 45-50 dərəcə isti, nəfəs almaq olmur. Orada da xanəgah kəndidir, dinləmək kəndidir. Bir də İlan Dağın yanında bizim indi oğlan da deputat demək, onların kəndidir. İndi deputat da o, siyasi partiyası da var. Adı yadında deyil, nəsə. Demək, 1000 nəfərlə əskər, saldatlar hamısını geyindirmişik. Top, tüfən, qılınc, qalxan, hər ikinci, üçüncü, beşinci plan, kranlar qoyulub kameraya gedir falan deyir. Və ən ağır episod da gətirir, bir planla çəkilir. Rasim da hamı da su nazarla kölgədə gizlənir, bizə suzan gətirirlər falan deyirlər. Birdən bir arvad, yaşlı bir qadın. Bu Rasim orada o zadına kökü yandı cisminlə belə bir şehirdə qıydı. Bu arpa deyilə bilir ki, bu sundan yanır. Çəkiliş gedə-gedə, çox ağır çəkiliş, böyük bir planla. Çəndir baba əlini qarpız varmış. Yügürdü, girdi güzel kadına, qarpızı verdi Rasim Balayeva ki, sənə canım quram, uşaq quruyum, uşaq susundan ölür, gavursuz və ya, şümürsüz və ya, bu uşağa. Yəni bu qadının səmimiyyətindən gələşən də ki, nati səvi yoxdur. O biraz əvvəl bir şey söhbət yaradı. Çünki əsəb başqa idi. Sonradan o bizim üçün bir nağıl dastan oldu filan. Həqiqət eləyib. Balaca o zaman Ələncə çayın bağlamışdı. Bizim ustadımız diabet xəstəliyindən əziyyət çəkirdi Həsən Seyid bəyli. Demək onun qabağını çıngıl daşlarla bağlamışdı. Belə təxmini bir qurşağa dizə qədər su yığılmışdı. Rəhmətlik o içində elə zontik qoymuşdu belə. Oradan idarə edirdi. Biz də sözsüz ki, biz əsas oradan oturmuşdu su içində mikrofonla və o bütün ikinci, üçüncü, beşinci, onuncu planlarda orada ikinci restoranlar, asistentlər, köməkçilər vardı. Onlar hər şey qurulur. Hətta İsa Muğanla mən üçün peyğəmbər səviyyəli bir şəxsiyyət. Bilmirəm, sizin o münasibəti öz necədir, dəndi özünüz bilərsiniz. Bəli, İsa Muğanla da Nəsimi kimi, Xəqani kimi açılmalı koddur inşallah. O da zaman gələcək açılacaq. İsa Muğanla orada fəhləçilikdən tutdu restoranlığa qədər, aktyorluqdan tutdu sporluğa qədər, kəstümeyrə, rekvizitə qədər, butafora qədər hər kişilə məşğul olurdu. Mənim orada bir yerim var, yadızdadır mı? Miranşahı cəzalandırır. O bir kadr da çəkilir. Sonra axıra deyir ki, sən bilmirsən, sənin dərvişlərin sən yalan deyirlər falan deyir. Mən də bunu çuğulayım. Mən burada obrazı məsəlində klassik dərviş obrazı deyir. Klassik dərviş obrazı gibi çuğuldur. Əmir Temurun agentidir. Əlaqəsi falan yerlərdə falan. Və onda mən də yəni onda belə dödür. Yadıza gəlir, mən gəlirəm. Əmir Temurdan söhbə deyir ki, sən nəzarət qoymursan zatlara falan deyirsən və mən orada daima yer dəyiş edirəm. Fikir verməm sana ki? Demək, rəhmətli böyük ustadımız Yusif Vəliyev Əmir Temur oynayan, yəni əvvəlsiz bir aktyordur, onun analoğu yoxdur. Bunun söz yaddaşı biraz çox zəif idi. Bu pauzalar oynayır, teatrda ilə oynayırdı elə.
Demek o araba ki orada var, arabanın altında o saman kollarının altında İsa Hüseyin'in oraya girip gizlenip orada. Orada arabanın yanından geçende replikan ona İsa Mellim verir sözün yadına salır. Ve arabadan sonra çıkırız, ikimiz gelir. Yalnızlar da o bırak, filme bakan değil. Ha. İkimiz gelir, kamerada biz yine gelir. Bir kişinin söz yadına kalmırak, şimdi ben meşguleyim de. Öz sözümü deyirəm, keçirəm boyunun arkasında, tez bunun kulağına sözünü deyip çıkarım o tarafta öz sözümü deyirəm. Yani böyle üçüncü dubulde ben uspit çatıştırmadım. Öz sözümü deyim, ne o saatte yandı. Şimdi orada Həsən müəllim kışkırdı mühessemiz. Buna dikkat ol, görmüşsən, sen canan oğlansan falan öz mükakı deyirsən. Ben öz tekstini çaşmamışam. Sadece öz oyunuma başım karşı ki İsa Kulağından yüreğe gitti gülmeyle de. Həsən derdi almış, şahı sözü demişmişsən. Yusuf müəllim falan besmeyi koymuş. Onu bir de yoluna koyduk. Ama Yusuf Vəliyev hansı Əmir Teymur yarattı? Dünyada analığı var, onun yarattığı obrazı. Ha? Dünya heyrete gelir. Ben bir 20'ye kadar devletlerde olmuşum o filmden. Ham yaddan çıkan ham Əmir Teymur'a bakır. Çünkü Əmir Teymur bir süre tarihte analog oluyor. Sizin bir maraqlı əhvalat tanışım. Kutuzov'u hepsi eləmişler. Napolyon Moskva'yı işgarlamışdı. Ve bütün Moskva bayarları hamısı zadı çarğı aksiyonu üzere durdular ki Kutuzov bırakmasın. Napolyon'dan klas olabilecek. Rusya elden gelir falan. Hepsi eləmişdi. Çünkü Kutuzov büyüksel Türkmen şahidi. Ve göre derin bilirsin. Bir gözü de Zat Savaşı'nda çıkmıştı. Ve ahırda bu pred faktum kalır, mecbur olur, Kutuzov azad edilir falan ve onun şartlarını kabul edilir ve Baradino'da Kutuzov hazırlığa başlayır ölüm-dirim savaşta Napolyon'la. Ve agentler haber çattırırlar Napolyon'a ki, mesela Hazreti, Kutuzov azad, tek göz Kutuzov azad oldu. Ve Baradino altında mühteşem bir taktik strateji dövüş hazırlıyor sana karşı. Bak ha sonra peşmanı olmayasın falan gülür. Diye ki gidin o tek göze deyin ki Napolyon məğlub edilməzdi. Ve gelip bunu mənə ustadım Leonid Zaxarovich Trauber deyip Sovet kinosunun atası yaralanının biri. O çok samatlı ziyalı adam idi. O Azərbaycanda Əli Kərimi de Ramiz Rövşəni de Valkanı tanıyırdı. O vaxtı biz yetmi okuyordu. Mənə deyir ki kitab Əli Kərimi. İndən falan kesif. Çok garibi 10 tane dil bilirdi. Ve gelip deyirlər ki Kutuzov'aki bəs İmperator Napolyon belə dedi ki Napolyon məğlub gülür deyir. Demek o məğlub oldu. Deyirlər niye ne deyirsə deyir ki çünkü o axmaq bilmir ki dünyada bir dənə məğlub edilməz sərkərdəmiz o da Əmir Teymur'dur. Biz milli kimliyimizi Allah'ın bizə qəzəb tutar. Allah bizdə niyə yüz döndərmir? Rədim əhdəl o qalmışam. Çünki Allah'ın istədiyi bəndələr. Allah sənə bu qədər sərvət versin, bu qədər mənə, bu qədər nəblin daim. Hər şey versin, sən də bunu xərcləyə-xərcləyə israfçılıq eləyə-elə gedəsən və dünya da səni tanımasın. Bugün dünyanın ən böyük savaşı atom savaşı diyor. Bu yalan şey. Heç kəs herkese atom atabilmez. Daha mümkün deyil. Çünkü dünyanın 20 kadar atom bölgesi var artık. Birbirine hop gelirler. Dünyada en dehşetli savaş ideoloji təbliğat savaşıdır bana. Bu ne de siz başka olursunuz. Ve bugün bizim dünyaya təbliğ olması, tanınması çok çok işimiz var.